siz Sardarbəy vallahi mən söz tapa bilmirəm. Ən azı bir 20 ildir mən təkrar-təkrar deyirəm ki, orduda reformalar çəkilməlidir. Professional ordu yaradılmalıdır. Nəcəbəddin başqərargah rəisi yan rəhbərliyi ola bilməz. Bu düşmən ölkəli tə ölkələr tərəfindən təyin olunmuş və onun əsas məqsədi də bu ülkeyi ordunu iflic etməyə yox etməyə Orduya təyin olunanlar vaxtilə 95-ci ildə Səfərabiyev o intriqan, o təmizləmələr adı altında ordunu məyfət etdi, kadrları aparıcı kadrlara elsendətənlərim. Onların dəfələrlə loqgeneraların, zabitlərin dəfələrlə adlarını çəkmişəm. Onlar məs Səfərabiy bu vaxtında vuruldu, məyf edildi, yox edildi. Ötəcrübəsu olan, saladı olan uzun illərdir Sovetlər ordusu əzəm vətənləri biz o Sovetlər məktəbini inkar edə bilər bilmərik Sovet ordusunda hərbi məktəblərdə akademiyada təhsil alanda biz həm də NATO-nun taktika və strategiyasını öyrənirdik başa düşürsünüz yəni bir sistemdən o biri isə sistemə keç bizim üçün çox asandır nəyə görə bu elementardır əgər o mühiti şəraiti yaradırsınız biz həmen o sistemdən Sovet sistemi kimi biz Orda xidmət edirdi. NATO sisteminə keçmək çox asandı. Nəcür ona görə ki biz onların həmin o nizamnamələrin, döyüş nizamnamələrinin, taktikasını, strategiyasını bilirdi, öyrənirdi vaxtı. Və bu uzun illər ərzində gözümüzün qarısında ordu məyf edilir, yox edilir, rüşvətxorluq baş alır və bunu da məqsəd yönüllü şəkildə edirlər. Aparıcı bizim həmin o generallarımız, zabitlerimiz o Sovet zamanında var idi. Bu hemşe beledi. Yadınız adı Serdar Bey. Kadri rüşa Yani kadrlar həll edir. Mütəxəssislər. Onları ordudan kenarlaştırarak biz ordunu Sencerler'e saldıq. Ve Sencerler'de böyümüş komandirlər yetiştirdik. O komandirlər için bir dəfə da olsun təlimlərdə olmayıblar. O çəkirlən təlimlər şablon tələbləri. Bu göstərici deyil həmin vətənlərim. Özü də onlar komanda ştabnı. Yəni palatkalarda, kazarmalarda oturub kazarmalardan telefonla yəniçin döyüş idarə edirlər. Əslində o, o təlimlər o şablon şəklində düzənlik arazilərdə yox. Məndəfələrlə yazdığınız dadırsa geyd edirdim. Onlar zakatala, balaçaan, bax o şamaxı Yəni döyüş bizim sərhəddə, bax həmin o Qarabağ ərazisi işğal altında olan poligonlarda təlim meydanlarında təlimlərlə məşğul oluydılar. Və həmin o savaşa, müharibəyə hazırlıqlar keçirildilər. Nəyə görə? Onu deyirdim ki, hazırlıqsız əskər və zabitlər cici tezi onlar gəl biləcək o savaşa və nəzərə alaraq üçün özü elə müdafiə nazirin Mənə deyirəm də de, sər işləsiz, savazın birisi, savatsızın birisi dəfələrlə özü qeyd edirdi. Bəli, bizim 70-80% ordumuz ön xəttdədir. Bu nə deməkdir, sən vətənlər? Bu deməkdir ki, ordu təlimlərlə məşğul deyil. Ordu hazır deyil. Ordunun 80% süngərlərdə çürüyür. O süngərlərdə qeyd etdiyim kimi, həmin o komandan, komandirlər, komandanlar böyüyürçün Onlar gələcəkdə həmin böyük hissələrə komandanlıq edərək onlara planlar qurup onları o döyüşlərdə idarə etməli olacaq. Amma bunlar yox idi uzun illər ərzində. Nə ilə məşğul idilər? Rüşvətxorluq, komandirlər özlərini rahat etmək üçün məqsəd yönümlü şəkildə bu idarə olunurdu başdan. Səncərləri ordunu salmışdılar səncərlərə. Özləri isə rüşvətləm qeyd etdiyim kimi fermalar saxlayırdı. Biri ördək saxlayır, biri iynə saxlayır, biri qoyun saxlayır. Nəyə görə? Ona görə ki, savad bu qədərdi. Bax fikir verin. 90-ci 90-cı illərin əvvəllərində o Azərbaycanə gələn, akademiyada təhsilli olan, o brigadalara, korpuslara komandanlıq edənlərdən ən savadsızı bunu tam məsuliyyətlə deyirəm. Necməddin Sadıxov idi ən qətərən səbatsızı da ümməllikdə o illərdə və bu uzun illər ərzində bu Qara Qabx müharibəsində itirdiyimiz ən azı 40 50 faiz itkilərimiz onunla bağlıdır. 90-cı illərin əvvəllərində bütün Azərbaycan 703-ə çalışırdı. Səfərbər olanlar tam sonra göndərilirdi da qırdırırdı. Necəcə ki bax bu savaşlardır. Necəcə ki Ağdam istiqamətində hazırlayırdı. Bax bu son anti-terror əməliyyatımı. Necəcə ki 2016-cı il, ondan əvvəl 2014-cü ildə avqust ayında. Bunu tam məsuliyyətlə deyirəm. Nəyə görə? Ona görə ki, həm isavatsızdı, həm də təyin olunmuşdu. Onun məqsədi Azərbaycanda güclü ordu qurmaq Güclü kadrları gəlb etmək yox, əksinə o güclü milli kadrları yok edib, məyfedib təqdir etmək, onları ordudan uzaqlaşdırmaq və sözə baxan cədələri, səviyyəsiz, sər içləsiz onları gəlb etmək, təyin etmək və onların əli ilə istədik təxribatlar törədilir, istədik savaşlar təşkil olunur, muharibələr və o savaşlarda, muharibələrdə biz aşağılanırıq məqsəd yönlü şəkildə. Biz təqdir olunur və bütün xalqa, düşmana bizi göstərirlər üçün. Yox, siz bu savaşı müharibə aparmaq iqtidarında değilsiniz, o torpaqları azad etmək iqtidarında değilsiniz. Burada ancaq və ancaq ruslar olmalıdır və s. Və bu da təşkil olunurdu. Bax, uzağı getməyək. Sərdərbəy. Bu 2016-da, hələ 2014-mən o, o müharibələ, savaşlara qayıtmıram. 2016-cı ildə aprel savaşı başlayan da era birinci gündən sona qədər analiz. Bütüncü gündən qədər siz mənim mövqeyimi bilirsiniz də. Hə? Nələr demədilər, nələr yazmadılar. Qələbə kimi təqdim etdilər o aprel döyüşləri. Üç rayonun bir hissəsini Həttəliyev başda olmaqla belə azad etdik, belə vururduq, belə döyüşdük. Ermənilər belə düşmüşlər o əldə qayırma ekspertlər zəd mərkəzi, üzr istirəm, meydana utanmadan o qədər Junaxsız insanları məyfitdirərək heç bir uğura nail olmayaraq bunu qələbə kimi təqdim edirdilər. Mən isə bir mənalı şəkildə deyirdim, elə ilk gündən için bu təşkil olunmuş savaşdır. Əsas məqsəd də bizi aşağılamaq, qırdırmaq və nə üçün uzun illər ərzində təqdim edirdilər bacarıqsız və s. müharibə biz hazır ol deyilik, müharibə biz aparmaq iqtidarında deyilik və s. və s. mən qeyd etdim, təkrarlamaq istəmirəm. Bunu edirdiler. O aprel döyüşlerinde defalarla, defalarla bunu değirdim bakmayarak için hemen o baskılara, təhkirlere, söğüşlere, hamı da bunu gözel bilirdi, hamı da başa düşürdü için o savaşta biz böyle yetkiler vererek hiçbir uğur elde edebilmedik.